Sağlamlığını qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xatırladım ki, xəbərlərin sponsoru Baku City Hospitalın urolog-androloqu Mirik Mətqiyasovdur. Əgər böyrəklərinizdəki daşlardan tamamilə ödənişsiz qurtulmaq istəyirsinizsə, 050-662-6992 nömrəsinə zəng edib həkimin qəbuluna yazıla bilərsiniz. Keçək xəbərlərimizə. Azərbaycanın və Rusiyanın səhiyyə nazirlərinin görüşü həyata keçirilib. Baxaq görək bu görüşün əsas mövzusu nə olub və nələr müzakirə edilib. Azərbaycanın Səhiyyə Nazirliyində Rusiyanın Səhiyyə Naziri Mixail Muraşko ilə görüş keçirilib. Görüş Rusiya Federasiyasının Prezidenti Vladimir Putinin ölkəmizə işgüzar səfəri çərçivəsində baş tutub. Görüş zamanı ölkələr arasında səhiyyə və tibb elmi sahəsində yeniləmiş əməkdaşlıq sazişi imzalanıb. Nazirlər ölkələrimiz arasında uğurlu əməkdaşlığın olduğunu diqqətə çatdırıb. Görüşdə həmçinin əməkdaşlığın gələcəkdə istiqamətləri müzakirə olunub. Səhiyyə Nazirliyinin mütəxəssis eksperti Təyyar Eyvazov Azərbaycana meymun çiçəyi əleyhinə vaksinlərin gətirilməsi ilə bağlı məlumat verib. Ölkəmizə meymun çiçəyi virusuna laborator müayinəsi üçün testlər və xəstəliyə qarşı lazımi dərman preparatları gətirilib. Bu barədə Səhiyyə Nazirliyinin mütəxəssis eksperti infeksionist Təyyar Eyvazov deyib. O bildirib ki, meymun çiçəyi viruslu zoonozdur, yəni heyvanlardan keçir. Əlamətləri təbii çiçək xəstəliyinə oxşardır, lakin kliniki olaraq daha yüngül keçir. İnfeksiyanın rezervuarında bir sıra gəmircilər və insana bənzəməyən primatlar daxildir. İnfeksionist qeyd edib ki, virusun gizli dövrü adətən 5-21 gün arasıdır. 5-ci günədək davam edə bilən başlanğıc dövrdə qızdırma, şiddətli baş ağrısı, limfa düyünlərinin böyüməsi, bel və əzələ ağrıları, bəzən karatal və mədə bağırsaq əlamətləri də rast gəlir. Qızdırmadan 1-3 gün sonra təbii çiçəyi xatırladan xarakterik qovuculu səpkilər yaranır. Ölüm hallarının tezliyi 0-10% arasında dəyişir. Əsasən risk qrupları kiçik yaşlı uşaqlar, hamilə qadınlar, immunodefisitli şəxslər arasında rast gəlir. Təyyar Eyvazov əlavə edib ki, meymun çiçəyi virusuna qarşı vaksinə gəldikdə vaksinlər az miqdarda istehsal olunur və yalnız bu virusa endemik ölkələrə paylanılır. Qeyd edək ki, hava limanları və digər dövlət sərhədindən buraxılış məntəqələrində meymun çiçəyi virusunun ölkə sərhədindən sirayət etməsinin qarşısının alınması istiqamətində Dövlət Gömrük Komitəsi tərəfindən bir sıra tədbirlər həyata keçirilir. Məlumat verildiyi kimi ölkəmizdə mpox infeksiyasına yoluxma halları qeyd alınmayıb. Göz rəngini dəyişmək üçün edilən əməliyyatlar insanlara nə dərəcədə zərərlidir? Bu gözü qocaldırmı? Sualların cavabını isə Baku City Hospitalın cərrah oftalmoloqu Leyda Kazımova verib. Baxaq görək, doktor nələr deyib və nəyə görə xanımların özünə güvənməyib, gözünün rəngini dəyişdiyini, bədən şəkilləndirəm elədiyinə də çox maraqlı bir replikası var. Dinləyək. Pigmenti dağıtmaq, tünd gözü, açıq gözə çevirmək, gözü vaxtına tez qocaltmaq deməkdir. Lazım olmadığı halda sağlam gözü əməliyyat etmək, parçalamaq, o, gələcəkdə bir çox fəsadlara, bir çox xəstəliklərə artıq bir növrə açmaqdır. Dünya tibb tarixində yeniliyi olan göz rəngi dəyişmə əməliyyatı son zamanlar ölkəmizdə də marağa səbəb olub. Bəzi məşhurlar tünd rəngli gözlərini mavi və ya yaşıla dəyişir. Bu əməliyyatların gözə mənfi təsiri barədə cərrah oftalmoloq Leyda Kazımova Səhiyyə televiziyasının səhər verilişində qonaq olarkən xəbərdarlıq edib. Tibbdə elə bir üsullar var və bir neçə üsuldur. Bunu nə zaman edirik? Biz bilirik ki, bizim gözümüzün rəngli bir qatı var. Güzeyli qat buna deyirik, güzeyli qişə deyirik, iris deyirik biz. Belə bir beynəlxalq terminologiyaya toxunsaq, onun rəngini nə zaman dəyişə bilərik? Biz göz travma alıbsa, güzeyli qişə tamamilə zədələnibsə, çünki bilirik, güzeyli qişə gözün ən vacib qatlarındandır. Görünüşcə necədir? Balıqın jabraları var. Yəni, balıqın o qulaqcığını qaldırsaq, orada qarmonun tərkibi kimi belə bir jabraları var. Amma bu görkəm deyil, onlar çox aktivdir. Onların rəngi melanin pigmentinin çoxluğundan asılıdır. Orada gözün iki qat qan dövranı var, təsəvvür edin. Və gözümüzə düşən işığın çoxmu düşəcək,
azmı düşəcək, məhz o güzeyli qişə təmin edir. Qaranlıq mühitdə isə güzeyli qişə genişlənir və imkan verir ki, gözə çox işıq düşsün ki, insan normal adaptasiya olunsun. Amma işıqlı mühitdə isə, günəşli havadırsa, başımızın papağı yoxdursa, gözümüzdə eynək yoxdursa, güzeyli qişə maksimal daralır ki, gözün ən vacib qatına, damar qatına, sinir qatına az işıq düşsün ki, daha öncə necə deyirik, kataraktan da yaradan artıq düşən işıqdır. Göz dibini də zədələyən, sarı ləkəni zədələyən artıq dərəcəli işıqdır. Onun hamısını güzeyli qişə təmin edir. Amma travmatik gözlərdə göz zədə alıbsa, güzeyli qişə zədələnibsə, şəkəri varsa, güzeyli qişə zədələnibsə, bu zaman güzeyli qişə öz aktivliyini, fəaliyyətini itirir. Niyə? Qara gözlü nənələrimiz 80 yaşda boz gözlü olurlar. Niyə? Mənim babam qara gözlü babam idi, amma 90 yaşında onun gözlərinə baxırıq ki, orada heç o qara gözləri yoxdur. Boz, bəzən də dediyiniz kimi, mavi gözlərə bənziyir. Və ya uşaqlar doğulanda çox vaxt mavi gözlü doğulurlar. Pigmentin az olmağıdır. Və o pigmenti dağıtmaq, tünd gözü, açıq gözə çevirmək, gözü vaxtına tez qocaltmaq deməkdir. Doktor, eyni zamanda qadınların özlərini olduqları kimi qəbul etməməyin dünyada beynəlxalq psixoloji epidemiya olduğunu da vurğulayıb. Göz cərrahı Leyda Kazımova deyib ki, istənilən estetik müdaxilələrin bədəndə müəyyən fəsad yaratdığı danılmazdır. Müharibə insanların yaddaşında kifayət qədər ağır və yaralı bir izdir. Xüsusilə də müharibə iştirakçılarının, veteranların. Veteranların düşüncə selini, onların depressiyasını, yuxusuzluğunu, xroniki ağrılardan aradan qaldırmaq üçün maraqlı layihələr icra olunur. Bu layihələr içərisində biri də onlayn tibbdir. Baxaq görək, onlayn tibb araşdırması hansı metodlarda qaziləri daha rahat yaşamağa sövq edir, onlara dəstək olur. Onlayn həyata keçirilən düşüncə selini idarə etməklə bağlı müxtəlif layihələr müharibə iştirakçılarının psixi sağlamlığına kifayət qədər müsbət təsir edir. Bu barədə Minnesota Universiteti Tibb Məktəbinin JAMA International Medicine-də dərc olunan yeni araşdırmasında deyilir. Xroniki ağrı, yuxusuzluq, depressiya və digər narahatlıqları olan müharibə iştirakçılarının bu layihələrdən sonrakı klinik vəziyyəti tədqiq edildikdə məlum olub ki, əksəriyyətin mental və psixi sağlamlığı bərpa olunub. Onlayn tibb proqramlarını əksərən meditasiya, nəfəs məşqləri və söhbətlərdən ibarətdir. Minnesota Tibb Məktəbinin professoru Diana Burgess və Minneapolis Veteranlar İşləri Departamentinin Səhiyyə Sisteminin tədqiqatçısı bildiriblər ki, 811 veteranın səhhətində nəzərə çarpacaq müsbət dəyişikliklər qeydə alınıb. Psixoloqun yanına gedəndə kimsə otaqda üçüncü şəxs olsa narahat olarsınız çox güman ki. Düşünürəm ki, bu o qədər də effektiv seans sayılmaz. Və təsəvvür edin ki, eşitmə qüsuru olan insanlar psixoloqlar işarət dilini bilmir deyə məcbur olub surdo tərcüməçi ilə orada iştirak edirlər. Bu məsələlər aradan qalxsın deyə Səssiz Dünya İctimai Birliyi çox maraqlı layihələr həyata keçirir. Gəlin baxaq görə İctimai Birliyin sədri Aidə Səfərova bu layihələr haqqında bizə nələr danışıb. Jest dilində danışan uşaqlarda ünsiyyət qurma bacarığının və lüğət ehtiyatlarının artırılması üzrə təşəbbüslər layihəsi yekunlaşıb. Səssiz Dünya işarət dilində danışan əlillərə və idmançılara dəstək ictimai birliyi Jest dilində danışan uşaqlarda ünsiyyət qurma bacarığının və lüğət ehtiyatlarının artırılması üzrə təşəbbüslər adlı layihəsinin icrası yekunlaşıb. Tədbir zamanı iştirakçılar jest dilinin nəzəriyyəsi, daktil əlifba və jest dili lüğəti haqqında məlumatlandırılıb və iştirakçılara bu dildə bir neçə sosial çarx təqdim olunub, suallar cavablandırılıb. Səssiz Dünya İctimai Birliyi bu QHT-lərə Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə layihə icra etdi ki, bu layihənin icrasında əsas məqsəd cəmiyyətin diqqətini eşitmə qabiliyyəti pozulmasından əziyyət çəkən insanlara yönəltməkdən ibarət idi ki, hansı ki bu problemdən əziyyət çəkən insanları cəmiyyətə inteqrasiyasına dəstək verdik. Bu kimi uşaqlar var ki, psixoloji dəstək almaq məcburiyyətində qaldıqda onlara psixoloji xidmət göstərilməsində psixoloqlar
çətinlik çəkirlər, çünki jest dilini bilmədiklərinə görə bizim də məhz bu təlimləri keçirilməsində daha çox psixoloqlar, müəllimlər, müxtəlif peşə sahələrindən olan insanlar iştirak etmişdi ki, eşitmə problemli insanlar surdo tərcüməçi vasitəsilə paralel şəkildə bu eşitmə problemli insanlara dəstək olsunlar, həm də bu təlimlər əsasında özləri də qismən də olsa jest dilini mənimsəsinlər ki, fərdi şəkildə sərbəst psixoloq sərbəst şəkildə surdo tərcüməçi xidməti olmadan belə eşitmə qabiliyyəti pozulmuş insanlara psixoloji dəstək göstərə bilsinlər. Eşitmə və nitq qabiliyyəti pozulmuş uşaqlara dəstək olmaq istəyən digər peşə sahələrindən olan insanlar varsa, təşkilat olaraq bu sahədə biz hər cürə dəstək göstərməyə hazırıq. Yəni bizim jest dili təlimlərimiz olur ki, bu təlimlərimizdə bir çox peşə sahibləri iştirak edirlər. Məsələn, eşitmə qabiliyyəti pozulmuş uşaqlarla bağlı bağça müəllimləri ilə bizim belə təlimlərimiz oldu. Tibbi reabilitasiya ekspertiza mərkəzinin həkimləri ilə bizim təlimlərimiz oldu ki, bura eşitmə qabiliyyəti pozulmuş insanlar qulaq eşitmə aparatı ilə bağlı müraciət edirdilər ki, burada həkimlə pasient arasında ünsiyyət çətinliyi yaranırdı ki, bu ünsiyyət çətinliyin aradan qaldırılmasında bizim bu jest dili təlimlərimizin faydası olmuşdu. Qeyd edək ki, layihənin donoru qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyidir. Bütün dərdlərimizin çarəsi tapıldı, indi də qocalmaq istəmirik. Dünyanın bir çox ölkələrində alimlər bu yöndə araşdırma aparıb və Amerikadan başqa bir xəbər gəlib. Deyirlər ki, biz artıq qocalmanı tablet vasitəsilə dayandırmaq öyrənmişik. Baxaq görək nə məsələdir. Amerikalı alimlər qocalma əleyhinə dərmanı sınaqdan keçirir. Telomir Pharmaceutical şirkətinin rəhbəri Christopher Chapman və Cleveland Klinikasının mütəxəssisi Michael Rosen arasında əməkdaşlıq nəticəsində yaradılan dərman artıq ölümcül xərçəng xəstəsi olan 2 yaşlı çoban itlərin və artritə yoluxan Newfoundland cinsində uğurla sınaqdan keçirilib. İt sahibləri hər iki heyvanın vəziyyətinin qısa müddət ərzində xeyli yaxşılaşdığını iddia edib. İnsanlar üzərində klinik sınaqlar 2025-ci ildə başlayacağı planlaşdırılır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında da daha maraqlı tibb xəbərləri oxuya bilərsiniz. Mən isə xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitalıdır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.